Azərbaycanın ilk müstəqil modern teatrı olan Azərbaycan Dağınıq Oda Teatrı 9-cu ilində 8-ci məkanının açılışı üçün iyanə kampaniyası toplayır. Oda teatrı pandemiya və müharibə dönəmində çətinliklərlə üzləşərək ötən il martın 10-unda Milli Teatr günündə öz məkanını itirib. Təəssüf ki, cəmiyyətimiz modern teatrın önəmini, əhəmiyyətini başa düşmür. Əsasən də incəsənət adamları, ictimai fəallar, bununla bağlı əksəriyyəti paylaşım hər hansı bir dəstək etmir. Məkandan çıxmaq biraz hər dəfə pis təsir edir. Yəni çıxmağı nəzərə tuturam, ümumi olan. Çünki bundan sonra nə baş verəcək falan, bunlar çox məcul olur. Yəni nə baş verəcəyini bilmirsən. Amma ilk başlar, mən həmişə biz yeni məkana köçəndə biraz ruhdan düşmək deməkdir. Yəni biraz narahat olurdum və mənə qəribə gəlirdi bu. Və hər dəfəsində də Ermin bizi inandırırdı ki, bax, bizim əsr məkanımız əslində buraymış. Yəni, bizə ən lazım olan məkan buradır. Mən xatırlayıram, bu Heydər Əliyev Sarayın yanındakı məkanımız olanda, 6-cı məkanı nəzərə tuturam. Biz ora köçəndə Elmin bizə inandırmışdı ki, bax, əsas buradır da. Yəni, bizim buna indiyə kimi belə məkanımız olmadı. Onun əvvəlkinə keçəndə də eyni şey demişdi. İndi yenə təzə məkan tapmışıq. Onu deyir ki, indiyə kimi beləsi olmuyor da. Yəni, zaten biz hər dəfə yeni məkana keçəndə biz özümüz inandığımız kimi insanları da inandırırıq ki, biz indiyə kimi belə məkanımız olmuyor. Müstəqil teatr olmağın öz üstünlükləri var və təbii ki də çətinlikləri var. Yəni çətinlikləri odur ki, heç bir yerdən dəstək olmur. Nə edəcəksənsə uğurun da sənindir, çətinliyin də sənindir, problemin də sənindir. Amma üstünlükləri odur ki, sən bilirsən ki, azadsan, heç kimdən asılı deyilsən, öz sözünü özün istədiyin formada deyə bilirsən, öz yolun var. Yəni bu onun gözəlliyidir və özəlliyidir. Aktyorlar kampaniyaya diqqət çəkmək üçün performans paltarlarında şəhərin ictimai məkanlarına üst tutub. Komandanın sözlərinə görə uzun axtarışdan sonra onlar bünövrəsi 155 il öncə qoyulmuş, hamamı təmir edərək fəaliyyətlərini bərpa etmək niyyətindədirlər. Məkanın girişində adı Oda 8 lövhəsi asılacaq. Bu lövhədə iyanə edənlər öz adını görə bilər və bu lövhə adı tarixində ilk iyanə kampaniyasının izi kimi qalacaq.